Salam, bu dərsimizdə sahə vahidləri üzərində qarşılıqlı çevirmələr haqqında məlumat verəcəyik. Müstəvi üzərində qapalı fiqurun tutduğu hissə fiqurun sahəsi adlanır. Sahə vahidi olaraq tərəfi birə bərabər olan kvadratın sahəsi götürülür. Deməli, sahə vahidləri arasındakı münasibət uzunluq vahidləri arasındakı uyğun münasibətin kvadratına bərabərdir. İstifadə etdiyimiz ən kiçik sahə vahidi kvadrat millimetrdir və millimetrin kvadratı şəklində ifadə olunur. Kvadrat santimetr tərəfinin uzunluğu 10 millimetr olan kvadratın sahəsidir və santimetrin kvadratı şəklində ifadə olunur. Alınır ki, 1 santimetrin kvadratı bərabərdir 100 millimetrin kvadratı. Kvadrat santimetrlə ifadə olunan fiqurun sahəsini kvadrat millimetrlə də ifadə etmək mümkündür. Məsələn, 12 santimetrin kvadratı bərabərdir 12 vur 100 millimetrin kvadratı bərabərdir 1200 millimetrin kvadratı. Kvadrat desimetr tərəfinin uzunluğu 10 santimetr olan kvadratın sahəsidir və desimetrin kvadratı şəklində ifadə olunur. 1 desimetrin kvadratı bərabərdir 100 santimetrin kvadratı. Kvadrat desimetrlə ifadə olunan fiqurun sahəsini kvadrat santimetrlə də ifadə etmək mümkündür. Məsələn, 9 desimetrin kvadratı bərabərdir 9 vur 100 santimetrin kvadratı bərabərdir 900 santimetrin kvadratı. Kvadrat metr tərəfinin uzunluğu 10 desimetr olan kvadratın sahəsidir və metrin kvadratı şəklində ifadə olunur. Alınır ki, 1 metrin kvadratı bərabərdir 100 desimetrin kvadratı. Kvadrat metrlə ifadə olunan fiqurun sahəsini kvadrat desimetrlə də ifadə etmək mümkündür. Məsələn, 3 metrin kvadratı bərabərdir 3 vur 100 desimetrin kvadratı bərabərdir 300 desimetrin kvadratı. R uzunluğu 10 metr olan kvadratın sahəsidir və R şəklində ifadə olunur. Alınır ki, 1 R bərabərdir 100 metrin kvadratı. R-la ifadə olunan fiqurun sahəsini kvadrat metrlə də ifadə etmək mümkündür. Məsələn, 15 R bərabərdir 15 vur 100 metrin kvadratı bərabərdir 1500 metrin kvadratı. Hektar uzunluğu 100 metr olan kvadratın sahəsidir və H şəklində ifadə olunur. Alınır ki, 1 hektar bərabərdir 100 R. Hektarla ifadə olunan fiqurun sahəsini R-la da ifadə etmək mümkündür. Məsələn, 9 hektar bərabərdir 9 vur 100 R bərabərdir 900 R. Kvadrat kilometr tərəfinin uzunluğu 1000 metr olan kvadratın sahəsidir və kilometrin kvadratı şəklində ifadə olunur. 1 kilometrin kvadratı bərabərdir 100 hektar. Kvadrat kilometrlə ifadə olunan fiqurun sahəsini hektarla da ifadə etmək mümkündür. Məsələn, 7 kilometrin kvadratı bərabərdir 7 vur 100 hektar bərabərdir 700 hektar. Fikrimizi ümumiləşdirərək bütün sahə vahidləri arasındakı əlaqəni bir daha qeyd edək. Sahə vahidlərini böyükdən kiçiyə düzək. Kvadrat kilometr hektardan, hektar R-dan, R kvadrat metrdən, kvadrat metr kvadrat desimetrdən, kvadrat desimetr kvadrat santimetrdən, kvadrat santimetr kvadrat millimetrdən 100 dəfə böyüdü. 1 kilometrin kvadratı 100 hektara bərabərdir. 1 hektar bərabərdir 100 R. 1 R bərabərdir 100 metrin kvadratı. 1 metrin kvadratı bərabərdir 100 desimetrin kvadratı. 1 desimetrin kvadratı bərabərdir 100 santimetrin kvadratı. 1 santimetrin kvadratı bərabərdir 100 millimetrin kvadratı. 1 kilometrin kvadratını 1 metrin kvadratı ilə ifadə edək. Bunun üçün kilometrin kvadratından metrin kvadratına kimi gördüyümüz ədədləri bir-birinə vurmaq lazımdır. Diqqətlə baxsaq görərik ki, burada 3 ədəd 100 var və onların hasili 1 milyona bərabərdir. 1 kilometrin kvadratı bərabərdir 100 vur 100 vur 100 bərabərdir 1 milyon. İndi isə əksinə, kiçik sahə vahidlərini böyük sahə vahidləri ilə ifadə edək. 1 hektar bərabərdir 0 tam yüzdə 1 kilometrin kvadratı. 1 R bərabərdir 0 tam yüzdə 1 hektar. 1 metrin kvadratı bərabərdir 0 tam yüzdə 1 R. 1 desimetrin kvadratı bərabərdir 0 tam yüzdə 1 metrin kvadratı. 1 santimetrin kvadratı bərabərdir 0 tam yüzdə 1 desimetrin kvadratı. 1 millimetrin kvadratı bərabərdir 0 tam yüzdə 1 santimetrin kvadratı. Bununla da dərsimiz yekunlaşdı.
Gələn dərslərdə görüşənədək.